şanslıydı. Ola bilər, yani belə də oyun içindeydi bizik. Adrenalin yaşamışsa da belə yüksək. Bir atak bizim kapıda belə bu arada. Uzak yaşamışsa da belə yağlana bilmirik. Çok da iki bir yüksək. Ben de belə deyim, yani normal karşıyam. Rəqib Bakı müdahalatından narazıdır. Sen özün necə? O rəqib hakkında danışmak istemiyorum. Yani ne deyiblər, ne deyiblər. Ama belə məncə hakim oynayıp istidar eləmədi. Yani gördüğün gibi. Cavidi birinci hissedə rəqibi vurduğuna görə meydandan çıxartdı. Səni çıxartmadı. Səncə çıxartmalı idi yoxsa? Məncə Cavidlə mənim epizodum arasında var idi. Cavidi düşdü. Yəni belə deyək də yavrunu yanıb vurdu. Mən amma birinci öz istəyirəm məni itələdi. Məni itən üçün mən də ona dəydim. Yəni bu futbolda kütü, yəni yüngül bir faul yəni oldu. Məncə düzgün qərar idi sağ rəqib. Orada qırmızı mənim fikrimcə hirsiz olan. İkinci hissədə bir qədər geriyə çəkildiniz. Yəni mənimlə bağlı idi. Qəbələ aldı ki 10 nəfər, yəni hücum edə bilərdiniz. Siz daha çox əks hücumlara belə oldunuz ikinci hissədə. Əks hücumlara belə oldular. Düz amma yəni belə ikinci hissədə bizim də real qol çalmamız oldu. Prosto yağlara bilmədik. İstərsiniz rəqibin itirəsi bir şey yox idi. Yəni vurduqları qol da onlara motivasiya gəlir ki, bəlkə doğrudan da elə ikinci qol da vura bilərik üstümüzə qərarlar. Yəni bu futbol yəni oyun içində gördük ki, situasiya üstümüzə çox gəlir və bir az müdafiəyə çəkildik. Əks hücumlara belə bağladıq. Prosto yaralanan mədiyəmizə kimi görsəndir. Yəni hesab başqa cür də ola bilər. Həmçinin milli komandaya yəni təzədə cəlb olmuşsan. Bilirsən ki, hal-hazırda söhbət var milli komandanın başına kim gəlsin. Sən nə düşünürsən bu arada? Kim hansı məhz üçün gəlməyə daha yaxşı olar? Belə də millimiz üçün həmişə istəmişik ki, canımızı verək, çünki milli şərəf qorumaq hər kim səyəsi olmalı. Yəni biz belə də məsuliyyətimizi dərk edirik, amma yəni bu elə bir sual ki, buna mənim cavab verməyim üçün çıxmaz, çünki bizim böyüklərimiz var, milli başına qanlar var, affamız var. Yəni Futbol Federasiyası inşallah məncə millimiz üçün ən xeyirlisini edəcəklər.